Razi Bey, Prezident İlham Aliyev bugünlerde bildiğiniz kimi CNN Türk kanalına müsahibe verdi. Ölkü başçı çok ciddi açıklamalar seslendirdi müsahibesinde. Rusya ve Ermenistan'a açık mesajlar verdi. Ermenistan revanş götüreceği təqdirde başını ezecek dedi. Yani bak, bu cür ülke başçısının haberdarlığından sonra Rusya, Ermenistan bu haberdarlığa dikkat edecek mi, yoksa müharibə artık kapıdadır, belə desin? Mən de size deyim ki, ben düşünürüm ki, eğer müharibə olacaqsa bugün olmalıdır. Biz gözləyə bilmərik ki, Ermenistan güclənsin, müasir silahlarla silahlansın, bütün silahlarını, müasir silahlarını bizim sərhədlərimizin yaxınlığına yerləşdirsin, qalanlarını da gətirib Qarabağa yerləşdirsin və biz gözləyək ya bunlar hazır olandan sonra bizlə müharibə eləsin də, ona görə deyirəm ki, əgər müharibə olacaqsa bugün biz 5 itki ilə sıra olacaqsa 100 itki verəcəyik. O baxımdan, onun üçün dedim ki, Azərbaycan gözləmədən onların o silahlarına zərb endirməlidir. Onların o Azərbaycan özü üçün təhlükə gördüyü nöqtələrinə zərb endirməlidir. Antiterror əməliyyatı keçirib həmin əqaziləri tutmalıdır, həmin yüksəklikləri tutmalıdır, nəzarətə götürməlidir. Məsələn, İsrail dövləti nəyə görə deyirəm? İsrail dövləti baxır ki, tutaq ki, bir yerdən təhlükə gəlir. Mən onun bu fəaliyyətini alqışlayıb, ona haqq qazandırma niyyətindən uzaqam. Sadəcə olaraq, İsrail dövləti düşünür ki, sabahları bu raket gəlib mənim əqazimə tükədir. Həmin əqazini qaldırır qırıcılarını, həmin əqazini vurur. Və yaxud raketlə vurur həmin əqaziləri. Və bütün dünya da düşür İsrailin üzərinə ki, sən səhv etdin, sanksiya tətbiq edək, hər kəs onun üzərinə gedir. Düzdürmü? İsrail bundan çəkilirmi? Çəkinmir. Çünki o görür ki, sonra daha böyük təhlükə ilə üzləşəcək. Mən də düşünürəm ki, Azərbaycan-Laçın koridorunu artıq bağlamalıdır. Əgər bu razılığın pozulması olacaqsa, bəyanadır. Cəhənnəmə gidilsinlər pozul, necə bir pozuram? Sən gətirib buğa nətər yerləşdirirsən? Sən qanunu pozub gətirib buğa mənim süzürən ərazimə ermənilərin silahlı birləşmələrini çıxarmaq əvəzinə hələ gətirib buğa yenilərini gətirirsən. Artıq buna dözüm göstərməyin özü bir səbatsızlıqdır. Mən məsələn düşünürəm ki, Azərbaycan prezidenti dedi ki, onların başını əzməliyik və onlar artıq başını qaldırıb. Əzmək zamanı, əzmək lazımdır. Sabah gec ola bilər.